Hər vaxtınız xeyir, ATV aktual efirdədir. Ermənistan bugün ərzində də təxribatlarından əl çəkmədi. Azərbaycan ordusunun mövqelərini ağır artilleriya və iri çaplı silahlardan atəşə tutdu. Eyni zamanda artıqlaması ilə cavabını aldı. Ordumuz qarşı tərəfə gün ərzində sarsıdıcı zərbələr indirdi. Bununla bağlı görüntülər də artıq yayımlanıb və qarşıdakı dəqiqələrdə təqdim edəcəyi təxribatlarını davam etdirməklə Ermənistan nəyə ümid edir? Bu haqda qonaqlarımızla bugün söhbət edəcəyik. Studiyamızdakı qonaqlarımız araşdırmaçı jurnalist, siyasi şərhçi Elçin Alo və hərbi ekspert ehtiyatda olan polkovnik leytenant Elmar Hüseyindir. Türkiyədən isə bizə hərbi ekspert SETA vəqfinin araşdırmaçısı Murat Aslan qoşulur. Hər birinizi salamlayıram. Xoş gördük verilişimizdə. İstərdim öncə bundan başlayaq. Elçin müəllim, artıq iki gündür toqquşmalar davam edilir. Mənim də qeyd etdiyim kimi Ermənistana kifayət qədər ağır zərbələr endirilir. Amma bununla belə yenə təxribatlardan əl çəkmir. Sizcə nəyə vəd edir, nəyə ümid edir Ermənistan? Ermənistan ümumiyyətlə diplomatik lüğətlə desək, Ermənistanın indiki hakimiyyəti və indiki rəhbərliyi, xüsusilə Nikol Paşinyan, ən çətin anlaşılası və dil tapılası tərəf müqabillərdən, qarşı tərəflərdən biridir. Nikol Paşinyan Brüsseldə verdiyi vədləri yerinə yetirmədi, daha sonra Vladivostokda çox agresiv çıxış etdi və Ermənistanda belə bir çox qəribə bir tandem yaranıb, hakimiyyətlə silahlı qüvvələrin həm paradoksaldır bu tandem, həm də ki, gözləniləndir. Paşinyan dünyaya və xüsusilə Azərbaycana bildirmək istəyir ki, o güya ordunu idarə eləyə bilmir, ordu onun əmrlərinə tabi olmur və orduya cəmiyyətin sosial sifarişi Azərbaycanlılara və Azərbaycana mümkün qədər çox müqavimət göstərməkdir. Amma belə deyil. Ermənistanda baş verənlər kənar oyuncuların ssenarilərinin toqquşması nəticəsindədir. Çünki bu dəqiqə ABŞ və Rusiya ilk ön planda, arxa planda isə İran və Fransa Ermənistanda təzyiq rıçaqlarını əldə saxlamaq, eyni zamanda gücləndirmək məqsədi ilə yeni oyun mərhələsinə qədəm qoyurlar. Azərbaycan və Ermənistan rəhbərlərinin Charles Michel'in vasitəsilə ilə apardıqları danışıqlar Rusiyanı çox qıcıqlandırmış. Çünki Rusiya bölgədəki mövqelərini itirmək aktor və vasitəçi missiyasını sona çatdığı ilə barışmaq niyyətində deyil. Digər tərəfdən, fevralın 24-də Rusiyanın Ukraynaya qarşı hərbi əməliyyatlara başlamasından sonra Fransa və ABŞ avtomatik olaraq Minsk qrupunun tarixi qovuşduğunu bildirmişlər. Amma indi Fransa və eyni zamanda ABŞ Minsk qrupunu bərpa etməyə çalışırlar. Məqsəd dediyim kimi bölgədə siyasi təsir rıçaqları əldə etməkdir. Sizə sadəcə bir fakt deyim. ABŞ-ın Dövlət Departamentinin cənab Blinkenin təyinatı ilə yeni vəzifə almış cənab Philip Riker. Onun vəzifəsinin tam adı belədir. Azərbaycan və Ermənistan arasında münaqişənin sülh yolu çözülməsində vasitəçi danışıqlar prosesində müşahidəçi. Amma ikinci vəzifəsində adı Minsk qrupunda ABŞ-ın nümayəndəsidir, olmayan Minsk qrupunda. Çox qəribə və biraz da marazmatik bir situasiya alınır. Filip Riker İravanda düz 3 sutka Paşinyanı gözlədi ki, onunla görüşdü. Mütləq şəkildə görüşməli və Paşinyana sözünü deməli idi. Sonra isə Bakıya gəldi. Bütün bu proseslərin arxasında duran iki məsələ var. Bir, Azərbaycanın Avropa Birliyi ilə qaz anlaşması. İki, Azərbaycanla Ermənistan arasında yekin sülh müqaviləsinin imzalanması. Son hadisələrə gəldikdə isə Fransada, dediyim kimi kölgə oyuncudur, Fransa Birləşmiş Millətlərin Təhlükəsizlik Şurasında güya Azərbaycanın Ermənistana aqressiyası ilə bağlı iclas çağırılmasını tələb edir. Amma bu diplomatik kazuistikadır. Elementar beynəlxalq hüququnun elementar prinsiplər var. Həmən prinsipləri indiki şəraitə tətbiq etsək, çox sadə, həddindən artıq primitiv bir vəziyyətdir. O da nədən ibarətdir? Azərbaycanla Ermənistan arasında dövlət sərhədi yoxdur. Faktiki olaraq beynəlxalq hüquq baxımından, normativlər baxımından yoxdur. Nə demarkasiya edilib bu sərhəd, nə də delimitasiya edilməyib. Sərhəd yoxdursa, sərhədin pozulmasından söhbət belə gedə bilməz. Sərhəd yoxdursa, Ermənistan Azərbaycan üçün dövlət yox, Azərbaycanın ərazilərinin yaxınlığında olan mübahisəli bir ərazidir. Yəni, disputed territory ingilislər deyirlər. Mübahisəli ərazi. Bəli. Belədirsə, Fransanın keçirdiyi iclas avtomatik olaraq absurd nəticə daşıyır. Və son olaraq onu demək istəyərdim ki, gəlirəm İran amilinə. İran həmişə bildirir ki, bir bölgədə sərhədlərin dəyişilməz qalmasının tərəfdarıdır. Farslar demişkən, xeyli xub, razıyam. Bəs nə üçün 93-cü ildən 2020-ci ilə qədər bu bəyanatlar heç olmasa 4 ildə bir səslənmirdi?
Heç olmasa 10 ildə bir səslənmirdi. Hansı ki, Azərbaycanın sərhədləri pozulmuşdu. Azərbaycanın sərhədləri dəyənki pozulmuşdu. Beynəlxalq hüququ pozulmuşdu. İranın maraqları pozulmuşdu. İranın bu bəyanatın arxasında duran bir yeganə məqsəd var. Zəngəzur dəhlizi Azərbaycan üçün nə qədər önəmlidirsə, Rusiya üçün iki qat o qədər önəmlidir. İran bölgədə Rusiyanın güclənməsini istəmir. Və burada bütün dünyada, dünyanın istənilən başqa məkanında qatı düşmən olan dövlətlər bizim bölgədə müttəfiq olublar. Bunlar Rusiya, Fransa, İran və ABŞ-dır. Çox paradoksal bir situasiya yaşayırıq və bu bölgədəki son gərginliyin də nəticəsi həmin maraqların toqquşmasıydı. İstərdim Türkiyəli qonağımıza bir sual ünvanlayım. Murad bəy, siz də bilirəm ki, hadisələrin elə ilk anlarından diqqətlə izləyirsiniz prosesləri və Azərbaycana görə narahatsınız. İstərdim sizin fikrinizi öyrənək. Sizcə müharibədən ağır məğlubiyyətlə çıxmış bir ölkə Ermənistan belə geniş miqyaslı təxribata əl ataraq, belə geniş miqyaslı bir təxribata gedərək nəyə ümid eləyirdi və onu bu cəsarəti verən, ona bu belə deyək ki, təkanı verən hansı qüvvə idi? Təşəkkür edirəm. Öncəliklə şəhidlər üçün baş sağlığı diliyorum. Allah rahmet eləsin diyorum. Ben Elçin Bey'in tespitlerine katıldığımı en baştan ifade etmek isterim. Çok güzel tespitler yaptı ve benim tespitlerim de benzer istikamette olacak. Ancak müsaade ederseniz teknik okumalar yapalım öncelikle. Yani bu savaşın, ateşkesin daha doğrusu tekrar başlatılmasının nedeni nedir? Bununla ilgili şöyle bir teknik değerlendirme yapmak isterim. İlk dokunmam gereken konu bir devlet adamı, bir lider, bir siyasi önderlik. Herhangi bir harp kararı verirken öncelikle bir vizyona sahip olması gerekir. Yani siz harbin daha başında, harbin sonunda ne elde etmek istediğinizi değerlendirmek zorundasınız. Ve aynı zamanda kapasitenizin bu nihai hedefi ele geçirme bağlamında yeterli olup olmadığını şöyle bir gözden geçirmek durumundasınız. Aksi takdirde bir maceraya atılırsınız. Sizin de biraz önce ifade ettiğiniz üzere Ermenistan 10 Kasım ateşkesinden hemen önce çok büyük zayiatlar verdi, toprak kaybetti ve Rusya'yı bir nevi Azerbaycan'la arasına almak suretiyle kendisine bir güvenli ortam yaratmaya çalıştı. Ve geçen bir süre içerisinde Ermenistan'a verilmiş çok büyük bir doğrudan silah desteği yok. Yani bir harbi tekrar başlatacak bir materyal desteği yok. Tabii ki destek gördü ancak bir harp başlatacak kadar değil. Ancak benim değerlendirmem küresel ve bölgesel konjonktürde meydana gelen gelişmeler muhtemelen Ermenileri cesaretlendirdi veya ortamı şekillendirme bağlamında bazı girişimler yapmaya itti. Ben bunları birkaç farklı kategori altında incelemek isterim. Birinci husus taktik seviyede, alt seviyede güdülen maksattır. O da şu, kurtarılmış olan Azerbaycan topraklarında başlatılacak bir yeniden yapılandırma faaliyeti, yeniden inşa faaliyeti, bu bölgelerde Ermeni iddialarının sonsuza kadar yok edilmesi anlamına gelir. Eğer bayındır bir bölge inşa edilirse, bu bölgeye eğer insanlar tekrar yurtlarına dönmeye başlarsa, Ermenilerin masa başında imzalamak durumunda oldukları barış anlaşmasından ziyade ortaya çıkan defakto durum Ermenileri hali hazırda ihlal etmeye devam ettikleri o temas hattına mahkum kılar. Dolayısıyla mayın yerleştirmek, sızarak geri bölgede Ermeni çetelerin diyeceğim ben çünkü harp hukukuna aykırı bir durumdur bu. Saldırılar düzenlemesi, mayınlar döşemesi, sivil halka zarar verecek şekilde bu faaliyetleri icra etmesi doğal olarak bölgede Ermenilerin bir şekillendirme faaliyetine veya bir düzeni öteleme arzusuna yöneldiklerini gösteriyor. Bu bir taktik okumadır. Siyasi okumaya gelince daha üst düzeyde veya en üst düzeyde tabii ki Rusya'nın Ukrayna'da içinde bulunduğu durum bir vaka. Gürcistan'ın bugün itibarıyla halkı sandığa çağırma gibi bir niyeti ifade edip Ruslara bir res çekmiş olması ayrı bir vaka. Böyle bir ortamda Ermenilerin muhtemelen Rusların bölgedeki hali hazırda içinde bulunduğu durumu değerlendirerek
iki farklı istikamette. Bir tanesi Rusların zafiyetini istismar etmek, ikincisi Rusların bölgede gücünü hissettirmek suretiyle bir nevi kışkırtılmasına yönelmek. Her iki maksat da şu an için Ermeniler açısından önemli. Ermeniler mevcut durumu daha sürüncemede bırakmaya çalıştılar. Bir diğer husus kanımca genel olarak küresel gelişmelerde Avrupa, Amerika Birleşik Devletleri, Çin gibi büyük ülkeleri, bölgeleri dikkate alırsanız Rus karşıtlığı var. Ve son dönemde Ermenilere yönelik göz kırpmalar görülüyor bu devletlerde. Özellikle Elçin Bey'in ifade ettiği üzere Fransa cenahında. Amerika Birleşik Devletleri keza sizinle yapmış olduğumuz görüşmede ifade ettiniz. Ermenilerin özellikle lobicilik faaliyetleri nedeniyle yanında duruyor. Dolayısıyla Ermeniler cesaretleniyor. Yani kesin sonuçlu bir harbe girip sonuç alamayacaklarını bildikleri halde gerginliği tırmandırmak, dikkatleri üzerine çekmek ve en azından Azerbaycan üzerinde bir stres yaratmak istiyorlar. Bir şeyin daha farkındalar. O da şu, Orta Asya'dan Azerbaycan üzerinden batıya aktarılacak gaz çok önemli kriterler. Burada hem Rusya'nın ve hem Avrupa'nın maalesef menfaatleri çakışıyor. O da şudur, Türkmenistan ve Kazakistan'dan Rusya'ya akan gaz şu an için Rusya'nın aldığı gazı tekrar ihraç edemeyeceği bir durum nedeniyle çıkmazdı ve bunun batıya aktarılması lazım. Dolayısıyla buradaki bir gerginlik Ruslar açısından iyi, kötü değil. Öte yandan Avrupa'yı dikkate aldığınızda bu gerginlik menfaatlerine olmamasına rağmen bunu Azerbaycan üzerinde bir basınç yaratmak üzere gözden geçirmeleri de mümkün. Dolayısıyla ben küresel ölçekteki gelişmelerin şu an için bölgedeki gerginliği daha fazla kışkırtma istikametinde şekillendiği kanaatindeyim. Elmar Bey, isterdim size üstam. Son bir ayda, belki bundan da bir qədər çoxdu ki, ermənilərin dövlət sərhədində, eləcə də Rusiya sülh məramları müvəqqəti yerləşdiyi ərazilərimizdə xırda-xırda təxribatları davam edirdi və sonda da belə geniş miqyaslı bir toqquşmaya gətirib çıxardı. Deyə bilərikmi ki, ermənilər buna hazırlaşırdılar? Yəni bu baş verən sonuncu toqquşma təsadüfü bir belə deyək ki, qarşıdurma deyildi. Ermənilərin burada əməlli başlı topladığı nə qədər yararsız, keyfiyyətsiz olsa belə kifayət qədər texnika var idi, hansı ki onu Azərbaycan ordusu məhv etdi. Birinci, əgər biz təxribat bölgəsinə baxsaq bilərik ki, Kəlbəcər həmin o strateji ərazidir ki, və Laçın həmin o strateji ərazidir ki, həmin ərazilərlə Qarabağın işğalı başlanıb və tamamlanıb. Bunu unutmayaq. İkinci, burada yüksək kritik nöqtələrə hakim olmaqla demək ki, sövdələşmiş və o imzalarına hər zaman xəyanət elədiyi kimi atəşkəsdən yayınmaqla, barış anlamından yayınlanmaqla növbəti planlarına hazırlıq sistemi gedirdi. Və yəni o tırnaq arası böyük planları buradan başlayacaqdı. Buradan başlayırdı və mən buradan Türkiyədəki həmkarımı dəstəkləyirəm. Burada əsas qlobal güclərin çəkişməsi prosesi gedir və İstər Ermənistan-Vladivostok görüşündə Rusiya-Ukrayna münasibətinə toxundu və yəqin ki, bu Rusiyanı sevməyən qüvvələrlə onların iş birliyi var və həmin iş birliyinin nəticəsi Ermənistan Müdafiə Nazirliyinin Amerikaya səfəri idi və bu səfərdən sonra hərbi əməkdaşlıq bağlanmışdır və bu hərbi əməkdaşlıq kimə qarşı bağlanmışdır? Azərbaycan-Ermənistan məsələsində ona ehtiyac yoxdur. Amma biz nəzər salsaq ki, bugün qlobal güclərin çəkişməsində istər bu Avropa ilə Rusiya münasibətində, Avropa-Ukrayna münasibətində, Ukrayna-Rusiya münasibətində Ermənistan burada yaraya köz basma siyasəti yeridir. Və Ermənistan aldığı təlimata görə KTMK-nın toplanışında çox bir ağır sərt ittihamla bu qurumun mövcud vəziyyətinə toxundu. Və bu qurumu orada olan silahlı birləşmələrlə Azərbaycan sərhədinə çəkərək gələcək ən ciddi məsələlərə qabardacaq şəkildə revanş verməyə çalışdı. Burada ermənilərin məqsədi hakim yüksəklərə ələ keçirtmək, sonraki revanş məsələlərində xalqı ətrafında toplamaq kimi birliki yaratmaq üçün
güc üstünlüğü göstərməyə çalışırdı. Baxmayaraq ki, həmkarın bayaq qeyd elədi, onların silahlanması Azərbaycan ordusu tərəfindən tamamen məhv olunub, Ermənistan ordusu 60% sıradan çıxarılıb. Ancaq bunlar bunu deyəmirlər. Mən bunu nəyə müqayisə edirəm? Sabah da sentyabrın 15-idir. Buradan Türkiyə, Azərbaycan 18-ci ildə sentyabrın 15-də şəhid olan qardaşlarımızın ruhu şad olsun. O zamanda Azərbaycan erməni daşlaqlarından təmizləndi və ordu Qarabağı işğaldan azad elədi. Və sonda Türkiyə qoşunlarının Azərbaycan çıxarılması məcbur edildi. Sevir-sülh müqaviləsinə əsasən. Və bugün də 2020-ci il vətən müharibəsində bu müqavilənin içində Türkiyənin yer almamasını dünya istəyirdi. Amma Azərbaycan dövlətinin siyasəti həm Rusiya sülh məramlarının orada yerləşməsinə, həm də nəzarət qrupunun yaradılmasına nail oldu. Və bu qrupun apardığı iş fəaliyyəti, Azərbaycan Silahlı Qüvvələrinin sayıqlığı, optiki, vizual hava kəşfiyyatı vasitəsilə biz bu bölgələrdə silah və sursatın dislokasiyasını gördük. Şəxsiyyətin dislokasiyasını gördük. Bizim itkilərin içində mülki vətəndaşlar var, yol çəkən infrastruktur var. Və mən niyə görə bu hədəf, bunlar buna hədəf götürdülər? Bir haqqı qeyd elədim. Axı, qarşıda bizi qış mövsümü gözləyir. Qarşıda bizi payız və qış mövsümü. Bu dövrlərdə Kəlbəcər-Laçın istiqamətində qoşunların manevr və müdafiə xətti seçməsi, təxribatın qarşısı alması böyük bir problemə gəlib çıxacaqdı. Və bu problem üzərində biz gözləməli olacaqdıq ilin mülayim aylarını və bu ona 6-7 ay vaxt qazandıracaqdı. Və onun üçün bu məqsədlə Ermənistan məhz həmin ərazidə təxribat törətməyə cəhd göstərdi və o yüksəkliklərə çıxaraq bizim yollarımıza, bizim infrastrukturlarımıza və bağlanan müqaviləyə qeyri-adifikat yanaşaraq buna nail oldu. Və burada da bundan əlavə olaraq, bayaq siz qeyd elədiniz, üçüncü bir qoşun birləşmələrinin, növlərinin və yaxud qüvvələrin bura yerləşdirilməsinə havadarlarla nail olmaq istəyir. Axı bu sizin 100 il hərbi əməkdaşlıq etdiyiniz, bütün sərbi sənayesi Rusiya tərəfindən təmin olunan, silah-sursat Rusiya tərəfindən təmin olunan bir dövlətdə bir xəyanətdir. Bilirsiniz, hansı bir vəziyyətdir indi hal-hazırda. Və Türkiyədəki həmkarımız qeyd elədi, Avropada Avropa-Rusiya sanksiyalar tətbiq edib, bu sanksiyalar əks göstərdi. Yəni, artıq enerji qiyməti Avropada, bütün Avropa ölkələrində qalxıb, bütün ərzaq tələbatı və s. və s. və qış mövsümündə çox böyük ciddi problemlər var. Və Azərbaycanın ərazidə iqtisadi yol xəritəsi, istər Asiyadan gələn neft qaz sektorunun Avropaya çıxarılması Zəngəzur dəhlizi ilə, istər digər məsələlərdə mühüm məqamları Fransa belə adı ilə desək, Fransanın orada maraqları var. Amma buna baxmayaraq, cənab prezidentin İtaliya səfərində və Azərbaycanın Avropada olan sadiq tərəfdaş dövlətləri var ki, 44 gün müharibə ərzində onlar bizi dəstəklədi və hər hansı bir qətnamənin bağlanmasına səs vermədilər və bu bizə nikbin bir üstünlük verir ki, bütün istər siyasi sferada, istər hərbi siyasi vəziyyətdə, istər regionda stabilliyi saxlamaq üçün atılan addımlar, bunlardan da nümunə olaraq göstərmək istəyən vətən müharibəsindən dərhal sonra Qars müqaviləsinin təkrar olaraq Şuşa bəyanaməsi, Türkiyə-Azərbaycan münasibətlərinin, ordunun modernləşdirilməsi, Türkiyə-Pakistan-Azərbaycan münasibətləri, Bakı bəyanaməsi ilə hərbi tərəfdaşlığın imzalanması və sonda regionda qonşu ölkə bir məsəl var, sadə dinləndəyəcəm, uzaq qohumdan yaxın qonşu daha yaxşıdır. Və bizim də Moskva bəyanaməsi ilə Rusiya ilə hərbi əməkdaşlıq, bütün sahədə hərbi əməkdaşlığımız var. Və Azərbaycan dövləti, cənab prezident, vətən müharibəsində əldə edən qələbələri bugün bu nöqtələrlə bərkidir və antiterror əməliyyatı keçirərək qələbəmizi təmin edir. Niyə? 20-ci ildə biz Qarabağı işğaldan azad etdik, Xocanı işğaldan azad etdik. Lakin o üstünlüyü əldə saxlaya bilmədik. Siyasi qüvvələri bizə təsir etdi. Türkiyənin zəifliyindən təsir etdi. Azərbaycanın yeni dövlət olmağından təsir etdi və məcbur edildi. Və bizə bir praktika da var, onu da qeyd edelim. 3 dəfə bu son 100 ildə bizim toqquşmamız olub Ermənistanla. Və hər 3 toqquşmada sülh ortaya qoyulanda ermənilər deyib silahları qoyuruq yerə. Var bu tarix kitablarında baxsınlar. Və Azərbaycan həmişə öz imzasına sadiq olduğu kimi silahları yerə qoyduğu anda
əks təsirə məruz qalan. Bu 23-cü ildə də baş verib, 18-ci ildə də baş verib və s. və s. və s. Və bu gündə antiterror əməliyyatı keçilməsi biz onun üstünlüyü verir ki, Ermənistan vətən müharibəsi dövründə əlində olan ballistik silahlarla bizim mülki vətəndaşlara ateş açdı. Bundan əlavə olaraq, istər vətən müharibəsinə qədər, istər 90-cı ilin əvvəllərində bizim nəqliyyat dəhlizlərimizdə, avtobuslarımızda, Bakının içində, metromuzda terror aktları törətdi. Bunlar terrorist bir dövlətdir, terrorist bir millətdir və terrorist bir qurumdur, mən deyərim. Onun üçün Azərbaycan ordusu, Azərbaycan siyasəti, Azərbaycan hərbi strategiyası öz vətəndaşını və işğaldan azad olunmuş ərazilərin qorunmasını, tədbirlərini aparır, bundan sonra da aparacaq və bölgədə əldə etdiyi üstünlüyü, inisiativ deyirlər buna, əldən verməyəcək. Allah şəhidlərimizə rəhmət eləsin, qəlbəmizi qorumalıyıq. Elə sizin də qeyd etdiniz, Ermənistanın o təxribatlarının məhz son məqsədinə çata bilməməsinin əsas səbəbkarı Azərbaycan ordusudur, güclü Azərbaycan ordusudur. Eyni zamanda şəhidlərimiz öz qanı bahasına düşməni bir santimetr belə irəliləməsinə imkan vermədi. Bugün də xalqımız o qəhrəmanların bir qismini son mənzilə yola saldı. Şəhidlərimizin dəfni ilə bağlı reportajımız var. Həmin reportajı izləyək, daha sonra söhbətimizə yenidən davam edəcəyik. Tabut düşünün, üç rəngli bayrağa bükülü, şəhidlər xiyabanına yol alan insan karvanının ən önündə gedən. İçərisində özü ilə bərabər dünya boyda qürur, şərəf və mərdlik də aparır. İmamverdiyev Asiman Mehmanoğlu vətən sevgisi ilə yaşadı, böyüdü və vətənlə bütünləşdi. Sentyabr ayının 12-sindən 13-nə keçən gecə erməni hərbi birləşmələrinin dövlət sərhəddi boyunca törətdikləri təxribatın qarşısını alarkən Daşkəsənin Hinaldağ istiqamətində düşmənin namərd gülləsinə tuş gəldi və arzuladığı məqamı ucaldı. Müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu Əliyev Üzeyir Sabiroğlu da düşmənin son təxribatı nəticəsində şəhid olan igidlərimizdən biridir. Kəlbəcər istiqamətində şəhid olan 29 yaşlı igidimizin nəşi yaşadığı Gəncə şəhərinin Qızılqaya yaşayış masivindəki evinə gətirildi. Yaxınları onunla vidalaşdıqdan sonra üç rəngli bayrağa bükülü tabut insan karvanında Göygöl rayonu şəhidlər xiyabanına yola salındı və şəhidlər ölməz, vətən bölünməz şüarının sədaları altında dəfn olundu. Bana dedik ki, ayın 18-i aydayı, görüşərik dedi evdə. Dedim, 17-si mən orada istəyirəm, Qızıldə. 17-si mən çıxacam, ayıcaq, getməzsən ki, bir yerdə gidək. Dedi, aydayı, mən gələcəm, evdə görüşərik. Azərbaycan ordusunun şəhid olan daha bir hərbi qulluqçusu Bədalov Cafidan Zahuroğlu isə İsmayıllıda dəfn olunub. 1996-cı il təvəllüdlü baş leytinantın cənazəsi böyüyüb boya başa çatdığı Talıstan kəndinə gətirildi. Yaşadığı evdə şəhidimizlə vida mərasimi keçirildi. Daha sonra şəhidimiz böyük izdihamla kənd qəbirstanlığına yola salındı və Azərbaycan himninin sədası altında torpağa tapşırıldı. Bu mənim oğlum deyil, mənim evladım deyil, cəmi Azərbaycanın evladıdır. Gələn qədəmləriniz var olsun. Azərbaycan ordusunun hərbi qulluqçusu, xüsusi təyinatlı qüvvələrin zabiti Yunis Kazımov da bugün Kəmərli kəndində son mənzilə böyük izdihamla yola salındı. Ən böyük arzusu Azərbaycan ordusunun xüsusi təyinatlı qruplarında işləmək, orada döyüşmək, orada xidmət etmək idi. Yunis 44 günlük vətən müharibəsində qəhrəmanlıq göstərərək Şuşa fatihinə çevrildi. Mən fəxr edirəm ki, bu günləri alnımız açıq, başımız uca, Yunus kimi qəhrəmanların, Yunus kimi şəhidlərin səbəbinə biz Ali Başkomandanın rəhbərliyi ilə torpaqlarımızı geri qaytarmışıq. Torpaqla bütünləşən daha bir vətən oğlu Azər Məmmədov. Dövlət Sərhəd Xidmətinin hərbçisi kimi vətənin keşiyini çəkib. Sentyabrın 12-sindən 13-ünə keçən gecə isə qulluğunda durduğu həmin torpaqlar Azərin şəhidliyinə şahid oldu. Bugün isə şəhidimizin 20 gün öncə toy çaldırıb gəlin gətirdiyi evində fida mərasimi keçirildi. Daha sonra kənd qəbirstanlığında böyük izdihamla dəfn olundu. Vətən başa çox iş gələr. Baş əymə, başın sağ olsun. Biz ölməyə doğulmuşuq, torpağın daşın sağ olsun. Ay vətən, başın sağ olsun. Çat verir, çatlayır dözüm. Sən çatlama canım gözüm.
bizi ağlamağa gözün, bir de göz yaşın sağ olsun. Ay vətən, başın sağ olsun. Azərbaycan ordusunun hərbi qulluqçusu Kərimov Azad Zakiroğlu. Tanrının seçib dərgahına götürdüyü xüsusi insanlardan daha biri. Qısa, amma şərəfli ömrü ilə vətəni yaşadanlardan olan bu yiğidimiz bugün son dəfə yaşadığı evinə gətirildi və onunla vida mərasimi keçirildi. Çox vətənpərvər olan idi. Vətəni üçün canını getdi, qurban verdi. Borcuydu, vətən sağ olsun. Kollektiv arasında böyük hörmətə malik olan bir insan idi. İkinci Qarabağ müharibəsində insan birinci gündən axırıncı günə qədər xidmət etdi, Şuşaya qədər döyüşə-döyüşə getdi. Bugün Ermənistan Silahlı Qüvvələrinin törətdiyi son təxribat nəticəsində şəhid olan Silahlı Qüvvələrin 9 aylıq əskəri Fərzəliyev Emin Emiroğlu ilə də vida mərasimi keçirilib. Onun nəşi Ağcabədi şəhərindəki evinə gətirilib. Daha sonra Ağcabədi Şəhidlər Xiyabanında torpağa tapşırılıb. Emin vətənpərvər oğlan idi. 9 ayın əsker olmağına baxmayaraq, haradakı axırıncı səngər vaydı Emin oradaydı. Səhər günortadan sonra da vayankomata bu xəbər gəldi. Ağrımız da çoxdur, qürurumuz da çoxdur. Şəhid olmaq da hər kəsə nəsib olmuş. Hamı cənnət arzulur, amma hamı ölümdən qorxur. Amma Emin ölümdən qorxmadı. Allah ordumuzu qorusun, Müzəffər Ali başkomandanımızı qorusun. Öz ömrünü vətənə bağışlayan daha bir igidimiz isə Gizir Səid Həsənovdur. Ailəsi toyuna hazırlaşırdı, amma qismət olmadı. Yaşadığı evdə vağzalı əvəzinə şəhidlər ölməz, vətən bölünməz şüarlarının əks sədası işidildi. Qeyd edək ki, xüsusi təyinatlı qüvvələrin giziri olan Səid Həsənov vətən müharibəsində də xüsusi şücayəti ilə seçilib və 5 medalla təltif olunub. Bir gün qabaq danışmışam. Mən ona dedim ki, vəziyyət nədir? Dedi, çox gözəldir, yaxşıdır, hər şey öz qaydasındadır. Dedim, bala, biraz ehtiyatlı olmaq lazımdır, biraz gözdə özü. Dedi, arxayın ola tan. Fevral ayında nişanlamışdım ki, noyabr ayında toyun eləmək istedim, hazırlaşmışdım. Belə qismətmişdə, toyunun əvəzinə şəhidliyi ucaldı. Səhidlə 10 ilə yaxın xidmətim olub bir yerdə. Yəni, Səhidlə bu cümlə işte, aprel döyüşlərində iştirak edib, 44 günlük müharibədə iştirak edib, qəhrəmancası. Gürdəmir əhli də bugün şəhidini qarşıladı. Rayona xüsusi təyinatlı qüvvələrin giziri şəhid Nəzər Ağacəlioğlu Əzizovun nəşi gətirildi. Əvvəl böyüyüb boya başa çatdığı Dəyirmalı kəndindəki evində vida mərasimi keçirildi. Daha sonra isə şəhidimizin cənazəsi böyük insan seli ilə Şəhidlər Xiyabanına yola salındı və torpağa tapşırıldı. Xüsusi təyinatlı qüvvələrin giziri şəhid Nəzər Əzizov 11 illik xidməti dövründə həm aprel döyüşlərinin, həm də 44 günlük vətən müharibəsinin iştirakçısı olub. Erməni təxribatının qarşısını alarkən şəhid olan Əhədzadə Xəyal Əlövsətoğlu isə Lənkəranda dəfn olunub. O, doğulduğu Nərmanabad qəsəbəsində torpağa tapşırılıb. Xəyal balamız da bugün şəhidlik zirvəsinə ucaldı. Xəyal elə bir oğul idi ki, doğrudan da o bir idmançı kimi Azərbaycanda nümunəvi bir idmançı olub. Boks Federasiyasında onun gözəl titulları olub. Kəlbəcər istiqamətində şəhid olan Rızayev Tərlan Pərvizoğlu isə gözünü açdığı Mingəçevir şəhərində son mənzilə yola salındı. 19 yaşlı Fətullayev Rafael Rüfətoğlunun nəşi də bugün son mənzilə uğurlandı. Gənc əsgər Neftçala rayonunun Bankı qəsəbəsində şəhid qardaşlarının yanında torpağa tapşırıldı. Cəmi 17 gün qalmışdı Rafaelin tərxis olunmasına. Heç valideynlərin incitmədi. Qürurlu balam. Oktyabrda balam hərbi xidməti qutarıb evə gələcək idi. 15 gün qalmışdı balamın xərbi xidmətdən gəlməyinə. Fərqli adları, fərqli soyadları paylaşan, amma qismətinə şəhidliyi yazılan daha bir igid Elmin Səmədov. 26 yaşlı igidimiz Ermənistanın diversiya qrupu tərəfindən törədilən təxribat nəticəsində şəhid olub. Bugün isə onun nəşi doğulub boya başa çatdığı Salyan rayonunun Qızılağac kəndinə gətirilib. Doğma ocağıda şəhidlə vida mərasimi keçirilib. Sonra şəhidin nəşi Alçalı kənd qəbirsanlığında torpağa tapşırılıb. 26 yaşlı Xəyal İlxanoğlu Süleymanov. Üç rəngli bayrağı bükülüb vətən torpağının qoynuna köçən daha biri gid. O, doğulub boya başa çatdığı rayonun Seyidlər kəndindəki Şəhidlər Xiyabanında torpağa tapşırılıb. Vətənə bağlı insan idi. Vətənə görə yaranmışdı, torpağa görə yaranmışdı. Torpağa da getdi. Vətən uğrunda getdi. Vətəni seçdi. Biz həmişə fəxr eləmişik onunla. Bugün də fəxr eləyirəm. Şəhidlik zirvəsinə ucalan Gizir Elnur Üstəmovdan vida mərasimi isə Xaçmazda keçirilib. O, rayonun Əbilyataq kənd qəbirsanlığında torpağı tapşırılıb. İgid, qorxmaz, cəsur olduğu daim bilinib. Şəhid qardaş olmağının gürur duyuram. Bu, böyük bir histi. Üç gün. Varsa ölməmişdən qabaq, üç gün qabaq danışmışım. Fəxr eləyirəm o. Allah kimi yoxsa, sağ olun.
Bütün şəhidlərə Allah rəhmət eləsin. Erməni təxribatının daha bir qurbanı isə Ümid Həsənovdur. Azərbaycan ordusunun 21 yaşlı müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu son dəfə evinə gətirildi. Vida mərasimindən sonra böyük izdihamla doğulub boya başa çatdığı Quba rayonunun İsnovqışlaq kəndində dəfn olundu. Düşmən təxribatının qarşısını alarkən şəhid olan hərbi qulluqçularımızdan daha biri, əskəri xidmətini başa vurmasına 17 gün qalan Nihat Mehmanoğlu Qasımov. Bugün 19 yaşlı şəhidimizin nəşi doğulub boya başa çatdığı Şəki rayonunun Kiçik Dəhənə kəndinə gətirilərək vida mərasimi keçirilib. 15 ildir vətənin keşiyində duran baş gizir Firuz Əhmədov da ötən gecə düşmən təxribatı nəticəsində qəhrəmancasına şəhid olanlardan biridir. Sanitar təlimçi olan 37 yaşlı baş gizir döyüşçü yoldaşlarına yardım edərkən bədəninin 3 nahiyəsindən güllə yarası alıb və şəhidlik məqamına yüksəlib. Bugün isə hərbçimiz doğulub boya başa çatdığı Tovuz rayonunda torpağa tapşırılıb. Alın yazısına şəhidlik məqamı yazılan daha bir igid Rüstəmov Fərid Nofəloğlu. Fərid Rüstəmov doğulduğu Zərdab rayonunun Kəndəbil kənd qəbirstanlığında torpağa tapşırılıb. 3 gün bundan qabaq danışmışdım. Hər şeyin yaxşı olduğunu deyirdi. Vətəninə bağlı bir insan idi. Torpağına bağlı bir insan idi. İki bacının tək qardaşı, xüsusi təyinatlı qüvvələrin gənc zabiti Ömərov Sərxan Mübarizoğlu da bugün son mənzilə yola salınıb. 23 yaşlı leytinantla əvvəl Zaqatala rayon Yuxarı Tala kəndində vida mərasimi keçirilib. Daha sonra şəhidlər ölməz, vətən bölünməz şüarının sədaları altında böyük izdihamla torpağa tapşırılıb. Bir il bitməmişdi hələ, leytinant idi. Xüsusi təyinatlı dəstədə iştirak edirdi. Qəhrəmancasına vuruşdu torpaqlarımız üçün. Şəhid oldu. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Böyüdüyü ocağa üç rəngli bayrağı bükülü qaydanlardan biri də Azərbaycan ordusunun leytinantı Şirinov Ömər Muğanoğludur. Səhər saat 8 radələrində danışdım. Dedi, ata, sakitçilikdir, yaxşılıqdır burada. Nə rahat olma, dedi. Sonra telefonu dalbadal yığdım. Axşama qədər telefonuna zəng çatdı, götürmədi. Bildim ki, nəsə var. Torpağımız uğrunda şəhid olubdur. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Şəhidlər ölmür. Ürəklərdə, sevgilərdə, qan tökdükləri, can verdikləri vətənin tarixində, torpağında, odunda, suyunda, havasında yaşayırlar. Şəhidlər vətənsevər insanların vicdanında yaşayırlar. Bir sevgidə doğulub, min sevgidə ömür sürürlər. Əlbəttə ki, şəhidlərimizin olması hər birimizi sarsıdır, amma təsəllimiz odur ki, onların qanı yerdə qalmadı və onlar boşuna şəhid olmadılar. Məhz onların qanı, canı bahasına Azərbaycan bir sıra üstünlüklər əldə etdi. Bu üstünlüklər nədən ibarətdir, Cümməli? Azərbaycanın bu son iki gündə apardığı antiterror əməliyyatı və geniş miqyaslı antitəxribat prosedurlarının əsas üstünlüyü heç də hansı yüksəkliklərin əldə olunması, heç də hansı sərhəd perimetrinə, atəş nəzarətinə və yaxud da vizual operativ nəzarətin kontrolun əldə olunması və yaxud da hər hansı bir nəqliyyat, infrastruktur, kommunikasiyalar üzərində operativ kontrolun ələ keçirilməsi deyil. Bu, çox kiçik taktiki məsələlərdir. Məsələnin strateji tərəfi isə ondan ibarətdir ki, biz bütün sərhəd perimetri boyu, bundan sonra illər boyu potensial, sürəkli, spontan və fasiləsiz təhdid obyektinə çevriləcək məkanları məhv etdik. Təbii ki, bu məkanların məhv edilməsi itkisiz olmayacaqdır. Onlar hamısı yüksəkliklərdə yerləşmişdi, uzun müddətli müdafiə və müşahidə məntəqələri ilə təchiz edilmişdi və düşmən bu məntəqələrə İkinci Qarabağ müharibəsindən sonra çox məxfi, çox gizli şəkildə artilleri qurğuları yığmışdı. Və həmən məntəqələrdən də Azərbaycan əraziləri atəşə tutulurdu və tutulmağa da davam edəcəkdi. Və biz hər gün illər boyu düşmən təxribata əl atıb başlığı ilə başlanan xəbərlərlə günümüzü açacaqdıq. Bu məsələnin ilk və əsas yönüdür. İkinci yön ondan ibarətdir ki, biz Azərbaycan sərhəddi boyunca düşmənin mənzilləndiyi və operativ idarə olunan, təmərküzləşmiş mərkəzi komanda idarə sistemi ilə təchiz edilmiş hərbi infrastrukturu məhv etdik. Və nəyi məhv etdiyimiz bundan sonra da daha da açıqlanacaq. Müdafiə Naziri yəqin ki, bununla bağlı açıqlamalar verəcək. Biz Azərbaycanı çox böyük təhdiddən qurtardıq. İndi əsas sual yaranır təbii ki, cəmiyyətdə niyə bu qədər şəhid verdik? Hər biliminə vaqif olanlar, hər bilimini bilənlər bilirlər ki, birincisi,
ermənilərin hücum əməliyyatı aparılması və bu hücum əməliyyatına adekvat cavab verilməsi vaxtıdır. Ermənilər bizi uzun vuran artilleri qurğuları ilə vurdular mövqələrimizi. Və həmin mövqələr sürəkli olan artilleri ateşine tutulduqdan sonra ermənilərin diversant qrupları sızdılar həmin ara, sızmağa cəhd göstərdilər və yaxın təmasda döyüşlər başladı. Ordumuz buna dərhal cavab verdi və döyüşlərin miqyası böyüdü. Bu lokal toqquşma deyildi. Bu lokal sinir əsəb yoxlaması deyildi. Bu müasir hərbdə taktiki sızma və yaxud da NATO terminologiyası ilə desək, vücudun çoxsaylı yaralar vasitəsilə yoxlanması deyildi. Bu Ermənistanın bir daha deyirəm, aldığı sifarişi yerinə yetirməsi idi. Bu məqsəddə də Azərbaycan ordusu, sərhəd xidməti və daxili qoşunlar birlikdə Azərbaycan xalqını çox böyük təhlükələrdən qurtardılar. Və Ermənistan indi, bəlkə də 44 günlük vətən müharibəsində aldığı cavabdan da ağır bir cavab alıb. Mən sadəcə rəqəmləri demək istəyərdim. Ermənistan Müdafiə Nazirinin son açıqlamalarına görə, Ermənistan Müdafiə Nazirinin Silahlı Qüvvələrinin şəxsi heyətində 68 nəfər ağır yaralıb, onların 6-sı kritik vəziyyətdədir və 108 nəfər itki var. Yəni, ölüblər. Mən həlak olublar sözünü ermənilərə deyə bilmərəm, üzr istəyirəm. Bu, irqi segregasiya ilə bağlı deyil. İkincisi, məhv etdiyimiz hərbi texnika nə qədər köhnə, nə qədər yaratmaz və nə qədər yaramaz da olsa, onların ümumi məbləği artıq 478 milyon dolları keçib. Və bu texnika məhv edilməyə davam edir. Üçüncüsü, ermənilər bu mövqələri yenidən formalaşdırmaq, yenidən inşa etmək üçün artıq özlərində güc tapa bilmirdi. Əgər biz 2-ci Qarabağ müharibəsindən sonra deyirdik ki, erməni ordusunun özünə gəlməsi üçün ən azı 10 il lazımdır. İndi isə o müddət artıq yoxdur. Sonsuzluqdur. Sözdə sensitiv sonsuzluqdur. Dördüncü məsələ isə ondan ibarətdir ki, Azərbaycan bununla da yekun sözünü dedi. Bizimlə bu cür oyun oynamağa dəyməz. Oyuna başlayanlar uduzacaqlar. Azərbaycan xalqı və ordusu birdir. Bir olmağa da bu pafos deyil. Bu, izafi vətənpərvərlik deyil. Bu, gərək olmayan emosionallıq da deyil. Bu, hadisələrin mümkün qədər soyuqqanlı dəyərləndirilməsidir. Azərbaycan ordusu artıq düşmənə həm preventiv, həm də post-faktum ağır sarsıdıcı yox, məhvedici zərbələr vurmaq iqtidarındadır. Və mən o döyüşlərdə döyüşən hər bir hərbçimizi təbrik edirəm. Çünki orada döyüşlərdəki kadrlara baxsaq, döyüş hazırlığının, ümumi döyüş hazırlığı səviyyəsinin, peşə hazırlığı səviyyəsinin, sürəkli təlimlər nəticəsində hansı yüksək səviyyəyə gətirildiyini biz görürük. Elman Məmələ, bir qədər əvvəl əməkdaşlarımız da kadrları nümayiş etdirirlər. Yəqin ki, yenidən efirə verəcəklər. Ermənistan ordusunun hərbiçilərinin qaçdığını müşahidə edirik. Və bu, həmin faktlardan sadəcə biridir. Yəqin ki, bu hallar kifayət qədər çoxdur. Çünki artıq nəyə, yəni, getdiklərini və nə ilə qarşılaşacaqlarını bu iki gündə yaxşı anladılar. Bundan sonra siz necə hesab edirsiniz? Yeni bu cür təxribatlara cəsarət edə biləcəklərmi ermənilər? Sualınızın ikinci hissəsində cavab verməmişdən qabaq, qaçmaqlarının səbəblərini istəyirəm mərkəzləşdirək. Deməli, bütün birləşmələr olsun, fərq eləmir. Hərbi hissənin əsgərləri, yəni bölmələr şəklində rabitə əlaqəsində olurlar. Və komandirlərin rabitə qovşaqları var və burada rabitəçi əsgər olur. Hamında mobil telefonu var. Və hədəflərin vurulma anına baxırıq, təlafatın nəticəsi ilə bu əsgərlər öz mövqeylərini tərk edir. Mən hərbçiyəm, döyüşün içində olmuşum. Bütün prosesləri əsgər öz komandirin yanında, rabitəçi əsgər eşidir. Və o mikrofonlarla danışanda 4-5 əsgər də eşidir. Və hamında mobil telefon var ki, artıq bizim toçqa ateşləri ilə məhv edirlər. Kütləvi zərbələr endirilib. Amma bu kütləvi zərbələrin adı taktikada qarşılıqlı zərbə ateşləridir. Yəni, biz duran yerdə ateş açmadıq. Biz qarşılıqlı zərbə ateşləri verdik. Yəni, primitiv ateşləri qarşılıqlı ateş zərbəsi nəticəsində tətbiq elədik. Və burada biz baxsaq, onların qaçışında zabitlərin də əskərlərlə bir yerdə qoşulub qaçmazlar. Fikir verin, zabit çantalarından bilinir ki, arxadakı komandirdir və s. və s. və s. Bundan əlavə olaraq, mən nə qeyd etmək istəyirəm? Elçin müəllim itkilərə toxundu. Biz itkilərin az və çox olmasını rəqəmlərlə deyə bilmərik. Biz itkilərin az və çoxluğun qüvvələr nisbəti ilə bilə bilərik. Nəzər sabah vətən müharibəsi dövründə. Biz dağlıq şəraitdə
6 qat minalanmış və xəndəklənmiş bir əraziyə hücuma keçirir. 30 il müdafiə həddi qoyulan. Mən buradan bu məsuliyyəti öz üzərimə götürüb deyirəm. Və buna da məsuliyyət daşıyıram. Ermənilərin müdafiə xətti dünyada heç bir ölkənin qurmadığı müdafiə xətti idi ki, Azərbaycan ordusu onu yardı. 30 il ərzində bizim qoşunlarımız, mən cəbhədə xidmət eləmişəm, biz təmas xəttini yaxınlaşdırırdıq. Biz xüsusi təyinatlılarımız və qoşun növləri ilə düşmənə kəşfiyyat xarakterli keçidlər edirdik. Zərbələr indirirdik. Bu çox adam bilmir. Xüsusi təyinatlı qüvvələrin bu 30 il ərzində onlar ancaq hazırlıqla məşğul olmayıblar. Hazırlığı tətbiq ediblər bölgələrdə, keçidlər edirlər. Və nəticələrə görə ermənilər bu müdafiə xəttinin, müdafiə dərinliyinin minalanmasını artırırdılar. Aprel döyüşlərindən sonra yenə artırdılar 2020-ci ilə qədər, 4 il ərzində də. Çünki aprel döyüşlərində də biz onlara sarsı zərbə vurduq. Onlar nə qədər etkilərini gizlədilər. Və bu müdafiə xəttini Azərbaycan ordusu keçdi. İndi baxın, bu qədər hazırlıqlı vizual görüntülərlə onlar qurublar, kameraları var idi onların postlarında. Bu cür hazırlıqlı bir, heç bir, deyərdim sizə bu 200 ölkə var, onun bir 150-sinin ordusu o xətti keçə bilməzdi. Amma Azərbaycan ordusu o xətti keçdi. Və nə demək istəyirəm? İtkilərə baxıq. Biz hücum edən tərəfi, əgər taktiki qiymətləndirmə aparsaq, hücum edən tərəf müdafiə olunan tərəfdən 3 dəfə artıq itki verməlidir. Səbəb, hücum edən ayaq üstə gedir, o tam figurdur. Səngərdə duran bir dənə başı görünür, figurun altda biridir. Yəni onun altda bir dəfə az olmalıdır itkisi. Biz 3000-ə qədər şəhid verdik, yəni 2800. Sonradan da yaralılarımızdan şəhid olanlar oldu, sayı artdırdı. Amma Ermənistan itkilərinə baxaq 44 gün ərzində. 10000-ə yaxın itkisi var. 5000 nağdı qaytarılmayan itkisi var və yaralıları və s. 10000-ə yaxın gizlədilir bu məlumatlar. Və aqibəti məlum olmayanlar kifayət qədər çoxdur. Və indi bura gəldik, bu analizi də eləyək. Yəni hamı rəqəmləri bilir. Baxın, 200 kilometr cəhbəlində təxribat edirlər. Bizim bu hədəflər, bax, vuruldu. Komanda məntəqəsidir vurulan. Orada artıq 51 personal var. S-300 Zenit raket, Piyaq müəllim 480 milyon dollar dedi. Amma təkcə 2 S-300 raket sistemi 1 milyon, ümumi ziyan Ermənistan ordusunda 1 milyard dollara yaxındır. Baxın, o divizyonda ən azı 60 nəfər, əgər 2 qurğutsa şəxsiyyət var. Hesablayaq bunları. 10 dənə hədəf, bax, indi tamaşaçılarımız baxır, 10 tək hədəfə zərbə indirilir. Hərəsində bir posta duran əskərin sayı, mən postla görəm, 10 nəfərdir. 10 hədəf varsa, bax, bir zil avtomobil vırıldı. Onun içində 6 nəfər ekibaj oturub və sürücüsü və s. var. Baxın, komanda məntəqə. Baxın, top qurğusu da 6 nəfərdir. Bax, zərbə indirilir. Bax, komanda məntəqəsidir. Orada 20 əskər var. Nöqtə atır. Bu rəqəmləri qoyanda 46 rəqəmi ki, Ermənistan Təhlükəsizlik Şurasında Paşinyan mərzilədir. Bu çevrilişin, bu hökumətə qarşı mitinglərin qarşısını almaz. Orada qaytarılmayan ikisi itki 500 idi. Və biz güc nisbətini qoyanda qəlbimiz ağrı, mənim qəlbim ağrı, bayaq mən baxanda bizim şəhidlərin dəfnində mənim gözüm yaşardı. Amma rəqəmlərə baxanda bu əməliyyat uğurlu həyata keçirdim. Döyüş texnikasının həmkarım dedi, sayına baxanda bu uğurlu əməliyyatdır. Baxın, əməliyyatlarımız, antiterror əməliyyatlarımız, qisas əməliyyatı, fərruh əməliyyatı, Laçının, Zabuxun, Susun, Kəlbəcərin azad olunması. Bütün bunları, baxın, bax orada 100, bax həmin o kompleksin ətrafında olan məntəqələr, bax bölük dayaq məntəqəsidir, baxın, orada ən azında 100-ə yaxın şəxsiyyət var. Komandir heyət var, zabit heyət var. Bunlar hamısı dəqiq zərbələrlə, baxın, bir dənə mülkü infrastruktur yoxdur. Bir də mən bir dənə nöqtəyə nəzər salmaq istəyirəm burada ki, Azərbaycan ordusunun keçirdiyi fəaliyyətdə əsasən dəqiq zərbəli sistemlərdən atəş aparılır. Yəni, nöqtə atəş aparılır. Bundan əlavə olaraq, Ermənistan Silahlı Qüvvələrinin şəxsiyyəti, Azərbaycan əskərinin hərəkət fəaliyyətini nəzarət edə bilmədiyi üçün bizim mülki infrastruktura atəş aparıb. Bunlar o vətən müharibəsi dövründə də, 1-ci Qarabağ dövründə də, Xocalı, Zəngilan bu dövrlər ərzində də bu məsələlərdə özlərini göstərir. Bir də bir şey də qeyd edək ki, 30 ildir müharibə bizim ərazilərimizdə aparılır. 30 ildir müharibədən ağrı acı çəkən Azərbaycanın 1 milyon vətəndaşıdır. Bizim 100 minlərlə vətəndaşımız dünyasını dəyişdi. Bu torpaqların geri qaytarılmasını görmədi. Artıq biz məcburuq ki, bizim ərazilərdə yenidən bu antiterror
fəaliyyəti olmasın deyə düşmənin dərinliyində olan bizim dəyək silahlarla bütün hədəfləri zərərsizləşdirir. Artıq mənbəyində məhv edək onları. Yerində məhv edək. Çünki bunlar, baxın, hələ müharibə qızışmamışdan bizim mülki vətəndaşlara terror aktı keçirdilər. Biz, bizə verilən itkiləri ermənilər hansı ki, biz itki verə-verə gəldik 1-ci Qarabağ savaşında. Qələbə görmürdük biz. Şəhid verirdik, qələbə görmürdük biz. Biz bunları unutmalı deyilik. Biz bunları unudanda qarşımızda olan faktı dəyərləndirə bilmirik. Biz düşmənin itkilərin bilirik ki, 500-dür, indi görəcəksiniz. 500-ə yaxın, 200-ə yaxın tam təsdiq olunmuş məlumatdır. İndi qospitallarda, zadda da nə qədər var, necə var. Qan, bir şey götürək, Gorusda qan bankı. Qan bankı, qan ehtiyacı yığıblar. Yaxşı, 46 itkin varsa sənə qan nəyə lazımdır? Məsələ bundadır ki, yalan, falş məlumatlar, biz vətəndaşlarımız bilməlidir ki, Azərbaycan Müdafiə Nazirinin verdiyi məlumatlara istina etməliyik və bu bizə uğur gətirir istər vətən müharibəsi dövründə, istər indiki hal-hazırki dövrdə. Və bir daha yenə qayıdıram, biz başladıq qlobal güclərin Azərbaycandakı öz mövqeyi, özlərini göstərməsi, Azərbaycandan hər bir kəs nə isə xahiş edə bilər. İstərdim Murad bəydən də elə antiterror əməliyyatları istiqamətində bir şey soruşaq. Nəzərə alsaq ki, Türkiyənin antiterror fəaliyyəti ilə bağlı təəssüf ki, uzun bir təcrübəsi var. Bu nə qədər itkili olsa da, ağrılı olsa da Türkiyə hələ də PKK terroru ilə mübarizə aparır və bir çox hallarda elə qardaş Türkiyədə öz ölkəsi üçün təhdid yaradan terror yuvalarını elə sərhəddən kənardaca yerində məhv eləyir. Azərbaycanın bu təcrübəni gələcəkdə davam etdirməsi zərurəti yaranarsa, sizcə bu necə həyata keçiriləcək və bəzi hallarda Ermənistan Azərbaycanı buna görə ittiham edir onun sərhədlərini pozmaqda? Beynəlxalq hüquqda bu məsələ necə tənzimlənir? Şimdi öncəliklə sorunlarla yaşamayı bilmək lazım. Yəni, terör nihayətində kolay bitən bir vaka deyil, bir olgu deyil. Aynı şəkildə Azərbaycan açısından düşündüğünüzde Ermenistan gibi süreklilik içerisinde tehdit teşkil eden bir devletle komşu olmak da hemen bitecek bir olay değil. Ki aynı durum şu an Türkiye tarafında da yaşanıyor. Sadece PKK değil, aynı zamanda Yunanistan'da sorunlar var. Ve bu gerginlikler 10 yıl belki de 100 yıldan fazla bir süredir devam ediyor. Aslında 1800'lü yılların başlarında Yunan sorunu başlamıştı ve hala bu sorunlar devam ediyor. Yani güvenlikle ilgili meselelerde bir anda meselenin bitmesi diye bir durum söz konusu değil. O zaman beraber yaşamayı öğreneceğiz bu sorunlarla beraber. Birincisi, ikincisi tedbir almayı ihmal etmeyeceğiz. Ve uzun dönemli stratejilerle ne yapılması gerektiğine karar vereceğiz. 44 gün savaşı öncesinde Azerbaycan'ın bu harbe yönelik hazırlıklarını ben incelemiştim. Bununla ilgili bir kitapta bir bölüm de yazdım. Azerbaycan'ın son 20 yıllık süre içerisinde savunma harcamalarını sürekli artırdığını ve bu artırımı da aynı zamanda farklı sahalara yansıtabildiğini tespit ettim ben yaptığım araştırmada. Ve bu gerçekten isabetli bir strateji. Nedir bu? Siz dünyanın en kıymetli silahını dahi alsanız, eğer sahadaki askerinizin botu ayağına vuruyorsa, yani botu yürümeye uygun değilse, aldığınız o silah sistemi bir dereceye kadar sizin o son amacınızı gerçekleştirir. Ama asıl olan o sahadaki askerdir. Botundan çelik başlığına kadar hazır olması lazım. Silah, araç, gereç, mühimmat, teknolojinin son ürünü olması lazım. Eğitim yapması lazım, tatbikat yapması lazım ve harbe hazır bir halde süreklilik içerisinde tutulması lazım. Dolayısıyla terörizm gibi veya Ermenistan'ın hala hazırda teşkil ettiği hibrit bir tehdit ortamında Azerbaycan'ın uzun bir süre daha harbe hazır bir şekilde hazırlıkların devam ettirmesi ve pozisyonunu alması gerekiyor. Benim birinci tespitim bu. İkinci konu şu. Şimdi şöyle bir gerçek var. Ermeniler ne olursa olsun bölgede Batı'nın ilgisini çektiği sürece kendi varlıklarını devam ettireceğine inanıyor. Bu nedenle Amerika Birleşik Devletleri ve Fransa nezdinde girişimlerde bulunuyorlar. Özellikle oralarda yaşayan lobi grupları veya diasporası aracılığıyla. Aynı zamanda Rusya'ya bölgede ara buluculuk rolü biçmek suretiyle
Rusya'ya bir inisiyatif sağlanıyor. Bu inisiyatif hem askeri hem siyasi inisiyatiftir. Böyle bir resim içerisinde Azerbaycan'ın Rusya işine geldiğinde bir çatışmaya sürüklenmesi, Batı teşvik ettiğinde bir çatışmaya sürüklenmesi doğal olarak normal. Yani böyle bir olasılık hep olacak. Çünkü bölgeye Batı'daki uluslar sadece enerji kaynakları bağlamında yaklaşmıyor. Olayın dini boyutu var. Olayın sosyal boyutu, tarihsel boyutu, kültürel boyutu var. Rusya açısından baktığınızda Rusya'nın Kafkasya'dan geri çekilmesi, yani Karadeniz'den kopması, Karadeniz'den uzaklaşması veya Kafkasya'dan uzaklaşması mevcut iddia edilen, tırnak içerisinde ifade ediyorum, Rus İmparatorluğu'nun sonu anlamına gelir. Dolayısıyla Ermenilerin her an bölgede bir diken gibi, Azerbaycan gibi bir gülün yanında tutulması bir Rus politikası olacaktır. Aşağıya baktığınızda İran açısından Güney Azerbaycan meselesi Elmar Bey'in ifade ettiği üzere önemli ve beka meselesi. Çünkü eğer İran'da Azerbaycan kimliği ve bilinci mevcut şekliyle yükselmeye devam ederse İran hali hazırda o 5 bölgeden birisiyle önce yüzleşecektir ve kendisini zafiyet içerisinde hissettiğinde ders vermek bağlamında öncelikle Azerbaycanlılara yönelik bir tedbir alacaktır ve bu nedenle de şu an Ermenilere doğrudan destek veriyor. O halde sonuç şu olmalı bence. Azerbaycan bu sorunla yaşamayı bilmeli, Türkiye ile dayanışmasını ilerletmeli ve bence hali hazırda bazı eksiklikler ve pürüzler olduğunu düşünüyorum. Orta Asya'daki Türk devletlerin de bu birlik içerisinde kendine düşen pozisyonu almaları, rolü üstlenmeleri ve bu birlikteliğe, bu ruha katılmaları lazım. Benim değerlendirmem şu, biz Türkler malumunuz suyla sılaya göçer, kanla toprağa kavuşuruz. Bu felsefe binlerce yıl değişmedi, önümüzdeki bin yılda değişmeyecek. Bölgede Ermeni meselesi sona erdiğinde mutlaka başka bir mesele çıkarılacak. O zaman sorunları yönetmeyi öğrenmek ve hazır olmak bence en makul cevaptır. Elə istərdim sizin də toxunduğunuz Orta Asiya dövlətləri məsələsinə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı kontekstində toxunaq. İlkin müəllim, ermənilər çox ümid edirdilər ki, bu təşkilat Azərbaycana qarşı hər hansı bir qərar qəbul edəcək. Yəqin istisna deyil ki, Azərbaycanın Orta Asiyadan olan tərəfdaşlarının da müdaxiləsi nəticəsində ermənilərin bu ümidləri boşa çıxdı. Siz necə hesab edirsiniz? Gözlənilir ki, bölgəyə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından bir nümayəndə heyəti gəlsin, müəyyən bir qiymətləndirmələr aparsınlar. Bu qiymətləndirmə, hər hansı bir hesabatın hazırlanması nəyə gətirib çıxara bilər? Ermənilərə nəsə vəd edirmi? Sualınıza geniş cavab verim, yoxsa qısa? Qısa zəhmət olmasa, çünki vaxtımız çox deyil. Heç nəyə. KTMT-nin açıqlamasında bildirilir ki, KTMT gözləmçiləri, müşahidəçiləri Azərbaycan-Ermənistan dövlət sərhədinə gələrək müşahidə aparacaqlar. Məni çox maraqlandı, onlar hara gedəcəklər? Sərhəd deyilən bir yer yoxdur. Sovet dövründə mövcud olan SSRİ baş qərargahının sərhədləri vardı. Onu da o vaxtlar Moskvada Frunze adına akademiya vardı. Onlar mayorları qəbul edirdilər. Mütəxəssislər hazırlayırlar. Orada olan 18 xəritə əsasında, yox, 19-cu, 23-cü, 27-ci və 32-ci ilin xəritələri əsasındadırsa, onda bizim indiki sərhədimiz Ermənilərin sünik dediyi Basarkeçərdə, Vardinistan'da o yandan keçir. Bu bir. İkincisi, Rusiya heç bir halda bölgəyə hərbiçilərini göndərməyəcək. Ona görə yox ki, Rusiya birdən-birə sülh məramlı oldu, buddizm və ya krişnaizm fəlsəfəsində tapındı. Yox, Rusiyanın hərbi qüvvəsi yoxdur. Rusiya hərbi qüvvəsi bu saat Ukraynada ət maşınından keçirilir. Azad qüvvəsi əksinə Qarabağda olan sülh məramlıların başda General Rustam Muradov olmaqla Ukraynada şərq qruplaşmasının komandanı təyin edilib. Onlar Qarabağdakı hərbçiləri Ukraynaya apardılar. Üçüncüsü, Rusiya heç bir halda
səfil və yoxsul Ermənistanı önə çəkər, halbuki ona çox lazımdır və bundan sonra əsrlər boyu lazım olacaq, Azərbaycana qarşı hər hansı bir qeyri-adekvat tədbir atmaz. İndiki şəraitdə Qərbin 11.648 sanksiya tətbiq etdiyi bir şəraitdə Azərbaycan Rusiya üçün hava su kimi gərəkli bir ölkədir. Qaldı ki, Orta Asiyada olan Türk dövlətlərində. KTMT ümumiyyətlə mənə Britaniya monarxiyasını xatırladır. Var, amma heç bir səlahiyyəti yoxdur. KTMT-də Belarus, Qazaxıstan, Qırğızıstan, Tacikistan heç bir vaxt Azərbaycana qarşı hər hansı bir addım atmaz. Çünki bu dövlətlərin bəzilərinin iqtisadi perspektivi bizdən asılıdır, bəzilərinin siyasi perspektivi asılıdır bizdən, bəzilərinin birgə yaşam prinsiplərində Azərbaycan vasitəçilik və moderatorluq edib etməyə də davam edəcək. Ona görə Ermənistana görə KTMT-nin hər hansı bir formada qoşun göndərməsi bu mümkün deyil. Çünki yəni, rəğbəti, simpatiya, antipatiyanı da qoyuram kənara. Hesab edək, KTMT bizə kəskin antipatiyada olan bir təşkilatdır. Və gecə gündüz fikirləşir ki, bizə necə qarşı qoşun göndərsin. Beynəlxalq hüquq deyilən bir məqam var. 49, 51, 54, 68 və 74-cü ildə imzalanmış beynəlxalq bəyannamələr və kommunikələr var. Həmən sənədlərə əsasən, KTMT-nin Ermənistana hərbi yardım göstərməsini şərtləndirən iki məqam var. Bir, Ermənistanın işğal faktını təsdiqləyən sənədlərlə KTMT-yə müraciət etməsi. İki, Ermənistan arasında KTMT üzv olan dövlətlərin vətəndaşları kütləvi şəkildə məhv edilməsi, güllələnməsi, infiltrasiya edilməsi, sürgünə göndərilməsi. Bunların heç biri yoxdur. Bu olmadıqda hansı müraciətlə söhbət gedir? Stanislav Zas cənabları gələcək, o sərhəd boyunca baxacaq, görəcək, sadəcə monitoring və dəyərləndirmə apara bilər. Başqa heç bir şey. Mənim əlavəm var. Buyurun, sonda qısaca bir əlavənizi edin. Mən belə sərt yəni, yanaşmazdım bu işə, çünki Azərbaycanın qurduğu iqtisadi siyasi məsələlərdə Azərbaycan artıq Rusiya ilə münasibətdə heç bir dövlətin aləti deyil. Öz mövqeyi və səli siyasəti var. Və biz nəzər salsaq ki, dövlət, beynəlxalq hüquq var, bundan kimsə arası gələ bilməz, kimsə simək üçün. 366-cı alay bizi Xocalı qıranda nə beynəlxalq hüquq öz fəaliyyətini göstərməli. Bugün o fəaliyyətləri donduran Azərbaycan Respublikası Prezidentinin apardığı siyasətdir. Və bu, necə deyim, dərin mənalı imzalanmış imzalara xəyanətdə iştirakı olmayan, qonşuya xəyanət etməyən bir dövlət imici almağa, hər bir tərəfdaşı ilə özü olan münasibətlə münasibət qurmaq imici bugün bizə bu üstünlüyü yaşadır. Yoxsa biz o siyasəti qura bilməsək, hamı burada istədiyini eləməyə çalışar və Türkiyə faktorunu biz heç unutmalı deyilik. Məhz əsasında Ulu Öndər Heydər Əliyev bir millət, iki dövlət prinsipini qoydu. 2010-cu ildə Rəcəb Tayyip Erdoğan baş nazir olanda cənab prezidentlə bağladığı müqavilə hərbi əməkdaşlıqla bağlı. Bunu unutmalı deyilik. Bundan əlavə olaraq Rusiyanın cənub sərhədlərini türk millətləri yerləşir cənub sərhədlərində. Bütün Orta Asiya ilə tutmuş Azərbaycan və s. Bu dövlətlərdə yaşayan millətlərin genetikası heç bir dövlətə xəyanətdə suslanmadı. Və bugün Rusiya sanksiyalar şey olanda o bir sadə deyəcəm, mən siyasətçi deyiləm. O bir mutfilm var Maqli məsələsində. Şirxan güclü olanda o çaqqal onun yanına gedir. Biz belə bir mövqə deyilik. Bu Ermənistan tutur həmişə. Ona görə də biz hər kəsin, istər Avropanın, görürsünüz cənab prezidenti Avropada necə qarşıdırlar. İtaliyada cənab prezidenti necə qarşıdırlar. Orada zirvə toplantısı oldu. Hanı niyə Ermənistanla və digər dövlətlərdən orada yox idi? Yəni bu qurulan münasibətlərdir bizə töhfə verən. Biz bunu səsləndirməliyik. Türk-Azərbaycan münasibətlərini inkişaf etdirməliyik. Azərbaycan-Pakistan münasibətlərini inkişaf etdirməliyik. Digər dövlətlərin təhdid alətinə dönməli deyilik. Kimin kimlə problem var özü bilər. Bizim əsas siyasi, iqtisadi, milli maraqlarımız bizim dövlətimizin, vətəndaşlarımızın təhlükəsidir. Bunu da Azərbaycan dövləti bugün təmin edir. Buna görə antiterror əməliyyat da keçiriləcək. Buna görə siyasi, hərbi siyasi, iqtisadi proseslər də aparılacaq. Və əsas bir məsələ var. Bunu mən neçə gündür efirlərdə deyə bilmirəm, unuduram. Kim ara qoşun yerdir, yeritsin? Əfqanistandan görə. Bir xalq, bir millət dövlətinin, xalqının arxasındadırsa, heç bir xarici ölkə ora qoşun yeritmir. Yoxuluyur, araşdırır, sorğu aparır. Görür ki, bu millət şəhidini də qəbul edir. Döyüşə də hazırdır. Bugün mənə nə qədər müraciətlər var ki, biz təzdən getmək istəyirik, baxmayaq ki, yaralanmla və s. Bu
birliği, üstünlüğü ne kadar üstün saxladıqsa, istəyirsən bu ünlü ve silahı olan dövlətlər müharibəsi nəticəsiz sonlanır. Xalq birliğini əzmək mümkün deyil. Bugün biz bunu nail olmuşuq və bunu qoruyacaq və heç kimə də xəyanətimiz yoxdur. Öz birliyimizi, müstəqilliyimizi qoruyacaq. Bu yolda lazım olsa son nəfəsə qədər bu studiyanı tərk edib gedib döyüşəcəyik. Təşəkkür edirəm. Çox sağ olun studiyamıza gəldiyiniz üçün. Elçi müəllim, minnətdaram. Elmar müəllim, bir daha təşəkkür edirəm. Murad bəy, sizə də minnətdaram ki, vaxt ayırıb efirimizə qoşuldunuz. Sonda bir daha şəhidlərimizə Allahdan rəhmət diləyirik, qazilərimizə şəfa arzulayırıq və təbii ki, ürəyimiz, dualarımız ordumuzla bərabərdir. Azərbaycan xalqı öz ordusuna güvənir və əminik ki, ordumuz qarşısına qoyulan məqsədə nail olacaq. ATV Aktualda yenidən görüşmək ümidi ilə hələlik.